Üçün az kalsın seni görəcəydim. Gözlərim qan. Görmədim. Dağlar hələ də yerindədir. Ya göllər. Doktor bu dəfə də tuta bilmədik. Gəlib gördük qaçıb. Davud səni sevirəm. Nə? Səni sevirəm. Altında yaşadığın şeye göy deyəcəklər. İçində yaşadığına dünya deyəcəklər. Bəs bilmirsən, Allah da sevdiyi bəndələr bəzən əziyyətinə sınağa çəkir. Mən qorxurdum ki, sevmədən ölərəm. Daha qorxmuram. Bu küçük qəlbin avar dağlarında axtardığı ancaq bir şey var idi. Adın. Bundan sonra ölüyəm. Bundan sonra ödeyeyim.